Salam əziz izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Bugünkü videomda çox dadlı piroq reseptini sizinlə paylaşıram. Çox asan, hər kəsin rahatlıqla hazırlaya biləcəyi bir piroq reseptidir. Çox tez bir vaxtda 10-15 dəqiqəyə hazırlayıb sobada pişirə biləcəyiniz bir asan piroq reseptidir. Çox yaxşı da alınır. Çay sifrəsinə yaraşan ləzzətli bir şirniyyatdır. Yeyən hər kəs bəyənir. Pambıq kimi yup-yumuşaq, dadlı bir piroqdur. İndi keçək piroqun hazırlanma qaydasına. Qaba 3 ədəd yumurta sındırmışam. Üzərinə 1 stəkan yarım şəkər tozu əlavə edirəm. 1 çimdik duz. Bunları mikserlə qarışdırıram. Mikserlə 2-3 dəqiqə ağarıb köpüklənənə qədər yaxşı-yaxşı qarışdırıram. Alınan qarışıma süt tökürəm 1 stəkan yarım. Qeyd edeyim ki, istifadə elədiyim stəkan ölçüsü 200 millidir. 5 xörək qaşığı bitki yağı, 1 paket şəkərli vanil. Bunları artıq mikserlə deyil, spatula ilə qarışdırıram. Ələyə un tökürəm 2 stəkan yarım. 2 paket qabartma tozu. Bunları əvvəlcə qarışdırıram. Unu əliyəndə onda piroq çox yumuşaq alınır. Un qarışımını 2 dəfədən hissə-hissə qabın içinə əliyirəm. Əvvəlcə unun bir hissəsini qaba əliyirəm. Hamısını birdən qaba əlmirəm. Spatula ilə aşağıdan yuxarıya doğru qarışdırıram. Unun hamısını birdən ələmirəm, onda qarışdırmaq çox çətin olur. Qalan unu da yenə qaba əliyib qarışdırıram. Elə qarışdırmaq lazımdır ki, içində topaqlar qalmasın. Belə bir piroq xəmiri alınır. Hazırladığım xəmiri yağlı kağız sərdiyim formaya boşaldıram. Formanın diametri 30 cm-dir. Xəmirin hamısını boşaltmıram formaya. Gördüyünüz kimi, 1/3 hissəsini, az hissəsini saxlayıram. Belə sadə də hazırlamaq olar piroqu, amma mən daha dadlı olması üçün şişmiş götürmüşəm. 1 dolu xörək qaşığı təmiz yuyub qurutmuşam. Xurma, 4-5 ədəd xurmanı xırda-xırda doğramışam. Xurmanı qaysı ilə də əvəz etmək olar. 1 dolu xörək qaşığı da doğranmış fındıq. Bunları qaba tökürəm. Üzərinə 1 çay qaşığı qarğıdalı nişastası əlavə edirəm. Nişastanı unla da əvəz etmək olar. Yarım çay qaşığı kakao. Bunların hamısını yaxşı-yaxşı qarışdırıram. Qarışdırandan sonra formaya boşaltdığım xəmirin üstünə əlavə edirəm. Hamısını xəmirin üstünün hər yerinə, gələcək şəkildə hər yerinə əlavə edirəm. Qabda qalan xəmiri də sonda formaya əlavə edirəm. Hər yerinə gəzdirirəm. Formaya əlavə edəndən sonra qarışdırmıram. Formanı biraz silkələyirəm ki, xəmir hər yerə yayılsın. 2-3 dəfə masaya vururam, havası çıxır. Sonra öncədən qızdırdığım 180 dərəcəlik sobada 35-40 dəqiqə pişirirəm. Piroq artıq bişdi, hazır oldu. Sobadan çıxartmışam. Üstü yaxşı qızarıb. Çöpdən yoxluyuram. Əgər ələ yapışmırsa, deməli içi də yaxşı bişib. Biraz soyuyandan sonra piroqun üstünə bir taxta çevirib, sonra piroqu tərs çevirirəm, formadan çıxardıram. Gördüyünüz kimi piroqun altı da çox yaxşı pişib, qızarıb. Qoyuram belə qalır, tam soyuyur. Tam soyuyandan sonra üzərinə şəkər kirşanı səpirəm. Doğruyuram piroqu. İstənilən şəkildə doğramaq olar, kvadrat, paxlava şəklində. Mən piroqu paxlava şəklində doğruyuram. Əvvəlcə uzun sov şəkildə kəsirəm. Sonra paxlava şəklində sonacan doğruyuram. Piroqun reseptini videomun açıqlama bölümündə qeyd etmişəm. Belə paxlava şəkilli doğranmış piroqlar alınır. Piroqun üstü daha gözəl görünməsi üçün üstünü
kişmişlə bəziyirəm. Ortasına kişmiş qoyub barmağımdan üstündən biraz bastırıram. Kişmişi fındıqla da əvəz etmək olar. Piroq artıq hazırdır. Görünüşü de çok güzeldi. Dadı da çok lezzetlidir. Yup yumuşak, iftar sifresine yaraşan lezzetli bir piroqdur. Çok asan bir reseptdir. Tez bir vaxtda qonaqlar gelince hazırlayıp süfrəyə verebileceğiniz dadlı bir piroq reseptidir. Siz de hazırlayın. Hazırlayan herkese önceden nuş olsun deyirəm. Videomuzu izlediğiniz için size öz teşekkürümü bildiririm. Videomuzu beğenmeyi, dostlarınızla paylaşmayı, yeni videolardan haberdar olmak için kanalımıza abone olmayı unutmayın.